Dada balası, hər vaxtın xeyir olsun. Bugün sənə təqdim edəcəyim ev şor qiymətinə deyil, amma həqiqi reallıqda bu evin qiyməti, hal-hazırki qiyməti real qiymətindən çox aşağı qiymətə satılır. Diqqətlə məni dinleyin. Deməli, Stamordu'da Məkan Çayxanasını tanıyırsınız, Naves restoranı. Buradan Mirza qardaşımıza da salamlarımızı çatdırıram. Dostlar, Naves restoranı ilə bu evin arasında maksimum olsa 70 metr məsafə var. Elə bil ki, bu balkonda oturandan görsənir. Bu balkonda elə bil ki, bu evi alsın. Oturdum bu balkonda, bir dənə zəng eləsin Mirzəyə ki, iki şiş tikə, iki şiş lülə qoy mənim üçün göndər, hazırdır. 5 dəqiqə ofisiant gətirib sənə evin içində çatdıracaq. Belə bir məsafədədir, Stamordu'da 4 sotun içində bu iki mərtəbəli evi təcili olaraq satırıq. Qiymət yaxşı qiymətdir, axıracan dinleyin məni. Mən sizə evi nümayiş etdirirəm. Özüm bax bu da evim sizə nümayiş etdirirəm bu evi. Baxın. Görürsüz 4 sot həyətin içində bax belə bir 2 mərtəbəli möhkəm tikilmiş ev. Möhkəm ha dostlar. Mən indi hər bir şey sizinlə tanış eləyəcəyəm. Diqqətlə baxın bura. Diqqətlə baxın. Deməli evin hətta ara kəsmə divarları da 40 santdır. Burada bir dənə belə bir böyük zal kimi hazırlanıb, bax kəmərlər atılıb, hər iki mərtəbədə kəmərləri atılıb, beton pilləkən tökülüb, baxın beton pilləkən tökülüb, çox möhkəm, burada da bir otaq var, çox möhkəm tikilib bu ev abi. Baba, bir dənə beton qalınlığına baxın, bir dənə siz alın kəmərin qalınlığına baxın, bir, iki, kaç, iki qarışdan da çox, təsəffür edin, 40 santdır da, tamam 40 santdır kəmər, bəli, düpbədən 40 santdır. O bura mətbəx kimi nəzərdə tutulub. Sağ tərəf də yenə də burada beton tökülüb, necə lazımdır. Burada sanitar qovşağı üçün nəzərdə tutulmuş geniş bir ərazidir. Sanitar qovşağından koridordan daxil oluruq bir daha zala. Gördüyünüz kimi zaldır. Və bu zaldan da iki otaq ayrılır. Biri belə, biri belə. Siz Allah bir daha buna baxın. Harda belə şey görmüşsünüz? Baxın, ara kəsmələrə baxın. 40 sant divarla işlənilib. Demək olar ki, yuxarının da taxtaları hamısı atılıb. Hətta çornavoy taxtalar da var. Nə qədər istəyirsiniz burada istifadə üçün əlavə materiallar var. Baxın, balkona çıxırıq. Balkondan görsənir bizim həmin o dediyimiz Mirzənin restoranı. Baba da gördün. Buradan zəng elə ki, ay Mirzə, iki şiş tikə, iki şiş lülə. 10 dəqiqəyə hazırdır. Bu belə bir möhtəşəm evdir. Dostlar, söhbətimi bir yerdə saxlayım. Sizə nümayiş etdirəm. Baxın, qaz turbası düz çəpərin dibində və işıq sayğacı var. Yəni, bax, bu da təzə çəkilmiş internet xətti. Yəni, kommunikasiya xətləri burada yüksək səviyyədədir. Dostlar, gələk evin qiymətinə. Evin qiyməti 42.000 manat. İndi real alıcı olsa gəlsin, yaxınlaşsın, söhbət eləyərik. Evyəsi ilə görüşərik, söhbət eləyərik. Biraz yuxarı, biraz aşağı danışıb qaydasına qoyarıq.